Hər kəsə salam, kanalımın dəyərli xanımları. Bugün maşını təmizləyirəm və bunu da sizin üçün çəkib paylaşıram. Məni artıq köhnə kanalımdan izləyənlər bilir ki, səhər oyanan kimi yeməyi bişirirəm, sonra işlərimi görürəm. Əslində bu videonu mən keçən həftə çəkmişəm, amma montaj eləmək, səs yazmaq bu günə qismət oldu. Silməyə də heyfim gəldi, dedim ki, paylaşım, qoy burada qalsın. Yeməyi bişirdim, qızımı məktəbə apardım, yola saldım və gəldikdən sonra maşını təmizlədim. Demək xanımlar, yeməkdən biraz danışım. Burada sous bişirirəm. Bizim evdə sous çox tez-tez bişir. Vloqların birində də demişdim ki, Leyla sous yeməyini xoşlayır. Həm də bu yeməyi Tamirlana da yedirdə bilirəm. Sousu xanımlar, bu dəfə sinə ətindən bişirəcəm. Amma suyunu, ilikli sümüyün suyunu əlavə edəcəm. Gecədən ilikli sümükləri qaynatmışam və o bulyonu bu yeməyə əlavə edəcəm. Ümumiyyətlə mən ilikli sümüklərdən çox tez-tez alıram. Onları gecədən qaynadıram və iliklərini çıxardıb sümüyü atıb bulyonu da saxlayıram. Marazinikdə saxlayıram ki, xarab olmasınlar. Hər zaman sup bişirən zaman götürüb supa əlavə edirəm. O zaman yeməklər çox-çox dadlı olur. Xanımlar, burada görürsüz ki, mən sousa kök əlavə edirəm. Bu kökü çörkanın lap narın gözündən keçirdirəm. Bişəndə bunlar tam əriyir, heç yeməkdə kökün olduğu bilinmir. Çünki tam narın gözündən keçirtmişəm. Bişən zaman yeməkdə elə həll olur ki, heç bilinmir ki, burada kök var. Yağ soğanı qovururam, soğanlar öləndən sonra üzərinə kökü əlavə edirəm. Qapağını da bağlayıram ki, kök öz sokunu çıxartsın və öz sokunda biraz bişsin. Kökü də bura qatmaqda məqsədim odur ki, uşaqların bədəninə biraz vitamin əlavə olunsun. İnanın ki, bu üsulu yoxlasaz görəcəksiniz ki, yemək həqiqətən də dadlı olur. Və köklə soğan qovrulandan sonra üzərinə sinə ətini əlavə edirəm. Sinə ətini əlavə etdikdən sonra yenə qapağını örtürəm ki, sinə əti də öz sokunu çıxartsın. Öz suyunda bişəndən sonra artıq kartoşkaları əlavə edə bilərəm. Xanımlar, burada çəkmək yadımdan çıxıb. Mən bunların üzərinə sarı kök də əlavə etmişəm. Toyuq bişənə kimi mən çıxan qabları da yuyum. Milyoner. Ay baba. Baba. Xanımlar, artıq toyuq suyunu çəkib canına, soğanlar da yaxşı qovrulub, ölüb. İndi üzərinə kartoşkanı əlavə edə bilərəm. Demək xanımlar, kartoşkanı üzərinə əlavə edəndən sonra yadıma düşüb ki, mən normalda kənarda bir qabda tomat, sarı kök, duz, istiot əlavə edib bir qabda qarışdırıram. Qarışdırandan sonra yağ soğanın üzərinə əlavə edirəm. Təəssüf ki, bunu vaxtında etməmişəm, yadımdan çıxıb. Sonradan yeməyin üzərinə əlavə etdim. Amma yenə eyni daddır, heç fərqi yoxdur. Sadəcə olaraq bu adət halındadır ki, tomatlı sosu yağ soğanın üzərinə əlavə etmək lazımdır. Xanımlar, kartoşkanı çox doğramağımda səbəb də budur ki, bura uşaqlı evdir və mən onlara yemək verən zaman, yeməyi nimçəyə çəkən zaman kartoşkaları əzirəm.
əzirəm. Əzən zamanda kartoşka nimçədə az görsənir deyənə mən kartoşkanı biraz çox əlavə edirəm ki, uşaq yeyib doysun. Axı əzəndə az olur. Bu səbəbdən də yeməyin həm kartoşkasını, həm suyunu çox əlavə edirəm. Suyu da ki, biraz bişəndən sonra onsuz da çəkilir. Suyunu da ona görə çox edirəm ki, uşaq üçün yemək çəkən zaman onların yeməyinə suxarik əlavə edirəm. Suxarik da yeməyin suyunu öz canına çəkdiyinə görə həm suyunu çox edirəm, həm də kartoşkasını. Və xanımlar, burada da görürsüz ki, gecikmiş sosu düzəldirəm. İsti suya sarı kök, tomat, duz istiot əlavə edirəm. Yaxşıca qarışdırandan sonra yeməyin üzərinə əlavə edirəm. Baxın qızlar, bura əlavə etdiyim su ilikli sümüyün suyudur. Yeməyin dadı o bulyonla mükəmməl olur. Və artıq üzərini bağlayıram, yemək gedir bişməyə. Xanımlar, sizin üçün 1 saniyə keçdi, yemək demək olar ki, hazırdır. Və üzərinə mənim üçün olmazsa olmaz göyərti əlavə edirik. Bir dənə mənim göyərtimə baxın xanımlar. Yadınızdadır, sizinlə birlikdə bunu doğrayıb marazinika qoymuşdum. Bir çox xanım deyir ki, marazinika göyərti qoyanda məhv olur, donur, qaralır. Gör neçə vloq öncə bu göyərtiləri mən marazinika qoymuşam. Üzəri tamamilə buz bağlasa da göyərtilərdə 1 qram donma yoxdur. Göyərtilər yamyaşıl qalır. Nə dadını itirib, nə rəngini. Sadəcə göyərti doğrayıb marazinika qoyan zaman onun bütün şərtlərinə əməl etmək lazımdır. Göyərtini yuyandan sonra tam qurudub, canında su qalmadığına əmin olandan sonra doğrayıb yığırıq marazinika. Bu zaman qətiyyən donma olmur. Bunu da sizə burada göstərirəm ki, donur deyənlər baxsın ki, qətiyyən donma olmur. Və xanımlar, artıq qızımı qoymuşam məktəbə. Gəldik evə və mən başlayıram maşını yumağa. Maşın çox çirkdir, az qala yalvarır ki, məni yu.
Rất là dạ dạ. Xanımlar, əslində mən normalda maşını şlanqla yuyuram. Amma bunu çox vaxt yayda edirəm. Qışda şlanqla yuya bilmirəm, çünki uşaq var. Şlanqın suyu da sıçrayır uşağa və hava soyuqdur deyənə xəstələnə bilər. Bu səbəbdən də balaca kanisterlərin suyu ilə maşını təmizləyirəm. Təmiz dəsmalla da bir neçə dəfə üzərindən keçirəm. Olur tərtəmiz. Amma maşının içini təmizləməyəcəm, çünki yeni təmizləmişəm.
Demək xanımlar, maşının təkərləri, diski təmiz olanda mənim çox xoşuma gəlir. Xoşum gəlir ki, təkərlər qapqara olsun. Temudan müxtəlif təkər qaraldıcılar almışdım, amma onlar bitib, əlimdə qalanlar bunlardır. Məndə olan şit qaraldandır. Gərək bir dənə təkər qaraldan alam. Bunu da qısa zamanda Temudan sifariş edərəm. Və xanımlar, olmazsa olmaz qlitserindir. Glitserin təkərləri çox yaxşı qaraldır və qaralığını da uzun müddət saxlayır. Əvvəllər təkər qaraltmaq üçün yoldaşım mənə müxtəlif üsullar öyrətmişdi. Gərək yoldaşımdan soruşum, təzədən onlardan düzəldim. Deməli, yadımda qalanı deyirəm sizə. Bir az kola, lazım olan qədər glitserin, təkər qaraltmaq üçün yağ və bir də əsas olanı unutmuşam. Bunu da yoldaşımdan soruşub mütləq sizə də deyərəm. Bu vasitələri qarışdırıb əlavə edirik püskürdən bir qaba. Mən həmişə şüşəsilən qaba əlavə edirdim. Çünki onun püskürməsi yaxşı olur. Həmən o dediklərimlə təkəri qaraldan zaman elə gözəl qaraldırdı ki, palçıqlı sudan keçsəz belə təkərlər qapqara qalır. Mütləq gələn dəfə maşını təmizləyəndə bunları sizinlə birlikdə düzəldərəm. Baxın xanımlar, bu vasitələri təkərə tətbiq elədim və üzərindən mütləq qupquru təmiz dəsmalla silirəm. Silirəm ki, aşırı yağı dəsmal özünə çəksin. Əgər o cür yağlı saxlasaydım, səhərə təkərlər qum olacaqdı. Mütləq artıq yağı götürmək lazımdır. Təkəri də qaraldan zaman mütləq qupqadan istifadə etmək lazımdır. Çünki qupqa glitserində olan artıq yağı özünə çəkir, lazım olan qədərini təkərə vururuq. Hələ bu da çoxluq eləyir, dəsmalla yağlılığını götürürük. Əgər ki, yağlılığını götürməsək, təkər daha da çox tozu özünə çəkəcək. Bir də ki, xanımlar, təkərin disk olan tərəfləri hər zaman dir-dir olur. Onların arasına təkər qaraldan yaxşı nüfuz etmək üçün mütləq qupqa vacibdir. Maşının diskləri mənim üçün çox önəmlidir.
Və xanımlar, artıq vloqun sonuna gəldik. Ümid edirəm ki, bəyənərsiniz. Axıra kimi mənə baxdığınıza görə sizə təşəkkür edirəm. Xanımlar, növbəti vloq mənim nəzərimdə çox maraqlı vloq olacaq. Çünki istəyirəm ki, bir gün ərzində səhərdən axşama kimi nə edirəmsə, onu sizin üçün çəkim. Əgər sizin üçün də bu maraqlı olarsa, rəylərdə mənə mütləq bildirin. Mən də buna uyğun vloqu hazırlayım. Çalışacağam ki, gün ərzində nə iş gördümsə, hara gedib gəldimsə, qısaldılmış formada bunu sizin üçün çəkim. Amma mənə elə gəlir ki, bunu çəksəm, nə qədər qısaltsam da vloq yenə uzun alınacaq. Çünki səhərdən axşama kimi çəkdiklərimi az vloqa sığışdıra bilmərəmmiş kimi gəlir. O zaman növbəti vloqda görüşərik. Sağ olun, salamat qalın.